Mən hal-hazırda səhnəyə çox önəmli və çox dəyər verdiyim bir xanımı dəvət edəcəm. Şəhidlərimizin adlarının əbədiləşdirilməsi üçün göstərdiyi xidmətlərə görə şairə publisist, vətən fədailəri layihəsinin müəllifi Maniyə xanım Səxavət qızı Simurq 2021 mükafatı ilə təltif olunur. Buyurun Maniyə xanım. Axşamınız xeyir olsun, hər birinizi salamlayıram. Azad vətənin bir vətəndaşı olaraq, vətənimin azadlığı naminə canından keçən qəhrəmanlarımızı unutturmamaq, onların adlarını əbədi yaşatmaq üçün attığım addımları dəyərləndirdiyiniz üçün hər birinizə təşəkkürümü bildirirəm. Şəhidlərimizi yaşatmaq hər birimizin borcudur. Ömrü vətənləşən hər bir şəhidin yolunda ömrümü fəda edəcəm. Yazdığım hər sətrin son kəlməsində mən vətən deyəcəm, şəhid deyəcəm. Allah cəmi şəhidlərimizə rəhmət eləsin və bugün bizim bir il öncə qazandığımız böyük qələbəmizin, Laçınımıza döndüyümüz günün bir ilidir. Bəli, bu azadlıq bizə əbəs asan başa gəlmədi. O azadlıq, o Laçın yolunda, Şuşa yolunda, ümumiyyətlə Qarabağ yolunda qanlar töküldü, əzalar fəda edildi və bugün bizim burada qazi qardaşımız var. Mən qazi qardaşımızın timsalında, bəli, mənim üçün şərəf olar, həqiqətən. Mən əzasını vətənimə fəda edən, Qarabağın yollarına qan tökən, qan çiləyən, qəhrəmanımız Amin Musayevi Simurq 2021 mükafatlandırma mərasimində mükafatlandırmağa dəvət edirəm. Nə yaxşı ki, varsınız. Nə yaxşı xalqımız var, nə yaxşı Qarabağımız azaddır. Biz şəhidlərimizin və qazilərimizin sayəsində bugün buradayıq. Bunu heç bir zaman unutmayaq. Təşəkkürlər. Var olasınız. Təşəkkürlər. Buyurun, Maniyə xanımın ürək sözləri var. Keçək səhnəmizə, həm də mükafatımızı alaq Maniyə xanım, zəhmət olmasa. Məni bu dəyərə layiq gördüyünüz üçün həqiqətən təşəkkür edirəm. Valla, həyəcandan bilmirəm nə deyim. Təşəkkürlər Maniyə xanım, var olasınız və sizin göstərdiyiniz bu şərəfli gözəl yolda sizə uğurlar arzulayırıq. Var olasınız, təşəkkürlər. Çox sağ olun.